Salam dəyərli izləyicilər, bugünləri hara gedirik? Təbii ki, Tovuzun görkəmli meşələrini göstərməyə sizlərə. Videomuzu sona kimi izləyin, videomuzu bəyənin, ən birinci növbədə kanala abunə olun ki, sizlərin sayənizdə büdcəmiz bərpa olsun və çox yerləri gəzib sizlərə göstərək. İzləyicilər, indi ilk növbədə gedirik bankomata, nə üçün pul çıxartmaq üçün? Yarı yolu maşınla gedəcəyik, avtobusla yəni. Yarı yolu isə piyada. A few moments later. Əsləcilər marketdə alışverişimizi edirik, sıra götürürük, yolda susuzlama olmaq üçün. Və əsləcilər, buradan Tovuz Bravo marketin rəhbərliyinə öz təşəkkürlərimi bildirirəm ki, bizi çəkilişə icazə verdiyi üçün. Və əsləcilər, hal-hazırda taksiyə mindik, indi çayın kənarına gedirik, oradan da meşəyə doğru. Əziz izləyicilər, düşdük taksidən, indi isə çayın kənarına doğru və o yuxarı meşəlik var, əlimlə göstərirəm, yuxarı təpəliyə doğru gedəcəyik və ətrafı sizlərə göstərəcəm. Və əziz izləyicilər, çayın kənarına gəldik, budur. A few moments later. Və davam edirik. Əziz izləyicilər, meşə ərazisində həmişəki kimi aldıqlarınız. Bravo marketə təşəkkürlərimizi bildiririk. Bravodan almışıq. 2 cipsi. Və ən vacibi isə suyumuz. Siraba öz təşəkkürlərimizi bildiririk. Özə qazsız sirab. Qoyun bura. Vay, vay, vay. Və bu mənzərədə mola vermişik, əziz izləyicilər. Uçurt dağıt, bax elə. Mola vermişik. Yəni, təbiət iyisi çox gözəldir. Cipsidən yiyib, sudan içib və yolumuza davam edəcəyik. A few moments later. Əziz izləyicilər, molamız bitdi. İndi isə yığışdırırıq, təbiəti zibilləmirik heç vaxt. Salafanın içində yığıb, atırıq. Və sumkamızı çinimizə alırıq. Yola düşürük. Və davam edirik gəzintimizə. Ehtiyatlı gəlsin, çünki uçub buralar. Boşdur. 1 gramsı boşdur. Voltağımız boşdur, zibillənibdir. Voltağımız da boşdur, burdan insanlar... Yol ver, yol ver. Elimizimiz zibil. Gəl. Voltağımız da boşdur, buralar mənzil olubdur deyəsən vaxtilə. Sonralardan yaşayışdır. Bulaq olub, bulaq, katib bulağı. Təpədir burada gördüyünüz kimi. Bu da doşan yuvasıdır, türkü yuvasıdır. Doşan? Doşan yuvası. Və əziz izləyicilər, qaranlıqdayıq. Gedirik meşəyə doğru. Hələ də çəkilişimiz davam edir. Əziz izləyicilər, əlimizə çomaq aldıq ki, yolda
təhlükə ilə qarşılaşsaq, vura bilək. Və əziz izləyicilər, bu videonu burada sonlandırmaq məcburiyyətindəyik. Çox qaranlıqdır deyən gedə bilmirik. Dəhşət qaranlıqdır. Ona görə geri qayıtmaq məcburiyyətində olduq. İndi isə geri qayıdırıq.